Çirli məqamlar həddindən artıq çoxdur. 700 illik tarixi var. Həqiqəti hələ də heç kəs axıra kimi bilmir. Bunların əlindən bu cür nə iş çıxır. Biz Əmircandayıq. Yeraltı yol var burada. Bu yol aparır təpənin altında. Bəziləri hətta onun yerini belə vurdurlar. Olar mən burada dəmir yumruq halqasını quraşdırım. Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Kitabxanaya gənclərin daha çox gəlməsi üçün nə eləmək lazım? Pul da qoymuşlar Albertin başına. O da Əmircanda yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Hansı kəndə gedirik? Bildim. Siz gedin, mən özüm gələcəm. Bu hansısa bir tarixi sərkərdənin filminin tanıtım görüntüləri ola bilərdi. Amma yox, bu mənim. Keçən dəfəki ata minməyim hələ də yadımdan çıxmayıb. Amma nə üçünsə bu dəfə də mindim atam. Biz Əmircandayıq. Əmircan kəndi. Bakının Suraxanı rayonunda şəhər tipli qəsəbədir. Hazırda Əmircan kəndində 53 küçə, 6 məktəb, 10 uşaq bağçası, 3 xəstəxana, 1 internat məktəbi, Səttar Bəhlulzadə adına ev muzeyi, Tofiq İsmayılov adına qəsəbə stadionu, hansı ki fəxirlə izlədiyimiz Qarabağ futbol klubunun ev oyunları müvəqqəti olaraq burada keçirilir. Abbas Qulağa Bakıxanov adına və Neftçilər kitabxanaları var. Onu da qeyd eləyək ki, Əmircanın qədim adı Xilə olmuşdur. Qədim insan məskənləri çoxdur. Həmin sivilizasiyalardan biri də indi hal-hazırda dayandığımız Xilə kəndidir. Xilə kəndinin Əmircanın birinci adıdır. Xilə tarixən eramızdan əvvəl 5-ci əsrə aid olan insan məskənlərindən biridir. Xilə deyilənlərə görə Abbas Qulağa Bakıxanovun, yəni Azərbaycanda etnogeniz tarixçi kimi qədim qəbilələrin tarixini, tayfaların tarixini Abbas Qulağa Bakıxanovun Gülüstan-ı İrəm əsərində ətraflı verilmişdir. Həmin Gülüstan-ı İrəm əsəri dünya tarixini şərqi öyrənmək üçün ən yaxşı mənbə hesab olunur. Bizim hal-hazırda dayandığımız Xilə kəndi də eramızdan əvvəl 5-ci əsrə aid burada həyətlərin birində quyu qazıyarkən eramızdan əvvəl 5-ci əsrə aid Skif qulu xatırlanan kişi heykəli tapılmışdır. Həmin heykəlci hündürlüyü 4,5 santimetr, eni isə 2,5 santimetrdir. Və bu da bizə əsas verir ki, biz deyək ki, kəndin tarixi eramızdan əvvəl 5-ci əsrə gedir çıxır. Burada müxtəlif tayfalar, yəni tarixə müraciət etsək, skiflərin, sarmatların çoxlu hücumları olub. Bəşər tarixi Herodot, Strabonun əsərlərinə əsaslansaq, biz görürük ki, həqiqətən də Azərbaycanda qədim insan məskənləri çox olub. Və onlardan biri də bu Xilə kəndidir. Əgər Strabonun coğrafiya əsərinə müraciət etsək, 26 tayfalardan bir neçəsi bu Xilə kəndində yaşayır. Herodotun da tarixinə əsaslanaraq belə demək olar ki, Avropanın və eyni zamanda köçəri tayfaların, Hunların, Skiflərin, Kasfilərin hücumları nəticəsində Əmircanda bu tayfalar da vuruşmalar nəticəsində qalıblar və burada müxtəlif etnogeniz qəbilələr, tayfalar bugünə qədər qalmaqdadır. Çirli məqamlar həddindən artıq çoxdur. 700 illik tarixi var. Həqiqəti hələ də heç kəs axıra kimi bilmir. Bunların əlindən bu cür nə iş çıxır. Biz Əmircandayıq. Yeraltı yol var burada. Bu yol aparır təpənin altında. Bəziləri hətta onun yerini belə vurdurlar. Olar mən burada dəmir yumruq halqasını quraşdırım. Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Kitabxanaya gənclərin daha çox gəlməsi üçün nə eləmək lazım? Pul da qoymuşlar Albertin başına. O da Əmircanda yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır.
Tarixdən danışırıqsa, onda mütləq bu tarixi məkana daxil olmalıyıq, buradan yaxından tanış olmalıyıq. Çünki burada sirli məqamlar həddindən artıq çoxdur. Və deyilənə görə burada bir tunel də var ki, o tunel bir neçə kilometr uzanır. Özümüz baxaq. İçəri keçərkən sehirli bir aləmdəydim sanki. Düzdür, məscid restorasiya olunmuşdu. Amma bir neçə Bakı kəndi gəzən bir insan kimi qeyd eləməliyəm ki, bura çox ideal vəziyyətdə təmir olunub. Kili adı Nizaməddi Məscidi gedir, çünki üstündə yazı var. Bu birinci yazı olub. Çünki əslində bu Nizaməddi Məscidi 4 mərhələ keçib, yəni tarixi biraz 14-cü əsrdən 19-cu əsrə tikilib, demək olar ki. Və birinci isə çox balaca girişi idi. Bunun üstündə yazılıb ki, Nizaməddin deməli Şamaxı Şirvanşahların padşahların vəzirinin oğlu olub. Və ola bilsin ki, bu torpaqlar o vəzirin himayəsində idi, ola bilsin. Ona görə də burada bu deməli tikili məscid formasında tikilib, əslində təkcə məscid funksiyasını keçirmir. Burada elə bir yığırdılar cəmatı hacca. Ta qədimdən ola bilsin ki, hələ Nizaməddindən qabaq. Yəni Nizaməddin Məscidi 1339-cu ildə tikilib bu hissəsi. Bax, o pəncərəyəcən. İkinci hissə burdan axıracan, deməli bu tərəfdən 1856-cı ildə tikilib. Şeyh deməli Nəcəfin oğlu Məhəmməd. Bu divarla demək olar ki, bu tikilin arxasında yaşayırlar, tanınmış şeyx. Bu hissəsi tikilib 1385-ci ildə Nizaməddinin qardaşı oğlu Şərəfəddin İbn Qutluq 1386 və axırıncı hissə 1886-cı bir xanımın adı ilə bağlıdır. Bizim deməli kəndimizin tanınmış nəsli olub Hacı Bədəl, onun qızı Fatimənin puluna tikilib. Və həmən o bir neçə kilometrli tunelin girişi məhz buradır. Amma girişi belə enli olmağına baxmayaraq, ora yalnız bir nəfər adam düşə bilər. Bu ya mən olacam, ya da bizim operatorumuz. Sərxan, gəl. Ən qədim məscidin hissəsi və yeraltı yol var burada. Bu yol aparır təpənin altında. Çünki demək olar ki, bu kəndimiz Xilə təpənin altında tikilib. 1810-cu ildə rusların yazdığı siyahları vardı vergi üçün. 216 kişi, qadınların adı yazılmırdı. Burada yaşayırdı və 70-ə yaxın ev vardı. Yəni 200 qadın gəlir üstünə, 400-450 nəfər əhali var idi. 1810-cu il. 1816-cı ilində deməli vergi yazıları var Rusiyanın imperiyasının. Orada göstərir ki 446 nəfər kişi var. Və ümumi 600-dən çox deməli əhali olub, qadınlardan bir yerdə 101 ev olub və üçüncü qədim deməli vergi jurnallarında, kitablarında 1832-ci ildə minə yaxın göstərirlər əhali yaşayıb, kişi, qadın və 192 ev olub. Ən qədim tarixi yerləri bağlıdır. Şəhərlərin ya da kəndlərin tarixi başlayır məsciddən. Harda yeni əhali gəlir, əvvəlcə məscid tikdirir, sonra meydan yeri, burada da meydan yeri var, bəlkə sizə göstərirəm.
Və sonra da ətrafda məhəllələr başlayır artmağa. Və beləliklə bugün kətdə bəlkə 100 mindən çox əhali yaşayır. Verilişimizi başlayarkən xatırlayırsınızsa, mən at belində idim. Qədim vaxtlardan burada at ən ideal nəqliyyat növü olub. Milyonçuların demək olar ki, bir yox, bir neçə atları olub. Sosial şəbəkələrdə milyonçuların qarajlarında həddindən artıq bahalı və bir-birindən gözəl maşınlarını hamımız görmüşük. Bu, müasir milyonçulardır. Keçmişdə isə milyonçular atlarını onlarla və yüzlərlə bax belə bir tövlələrdə saxlayırdılar. O vaxtı milyonçular da belə oldular. O vaxtı necə atlarını deyəndə at saxlayıblar. 20-15-20-yə qədər at olub. Mənim atamın babası düzdə o vaxtlar kulak adıyla tutmuşlar, tutup apardılar. Neft vurğuları yoxdu Soraxanada, ora su daşıyırdılar bunlarla, at arabalarla. Yani arabalar vardı, hem de atlar vardı. Burada da gördüğünüz üzere atların da yeri var. Bağlayırlar burada atları, yemeğini, suunu verdiler. Səhərlər geldiler, işçiler, atı arabaya o suda suları doldurup apardılar neft vurğularına fəhlələr için. Şimdi burası necə alır? Bunun da yaşı olar təxmini, nə bilim, 400-500-600 yaşı var. Bəs burada nə qədər at olurdu? Eşitdi bildim, 15-20 qədər. 15-20 qədər at olub. At və araba. 15 araba da 15 at da belə deyik. Bu qədər atı olan insan da yəqin o dövrün milyonçusu sayılırdı. Yo, milyonçu olmaq demək deyil, ancaq ki varlı kimi də necə deyirlər, o vaxt demirdilər. Yenə də deyirəm, sovet vaxtı kulak qoydular adında. Milyonçu yox, varlı kimi sayılırdı. 15 atın hər gün 15 arabanın 15 atın buruqları su daşımağı əlbəttə ki yəqin ki o vaxtın böyük bir vəsait idi, pul idi, gəlir idi. Tarixi yer olsa da, amma görüntülərdə də gördüyünüz kimi bəzi yerləri artıq sökülüb. Sökülüb əri, bəzi yeri. Əsas bu istədi bir dənə ortada gedib. Bu da biri uzağı bir iki daş düşənə kimi də tağ sayılır bura, tağ hep sayılır. Getdi, sonra yağışda filan da yavaş-yavaş istər-istəməz öz gücünü, öz möhkəmliyini itirir və o biri daşlarda yavaş-yavaş gəlir yerə. Eləməmişək, bir arada gəldilər, restorasiya eləmək istəyirdilər, baxdılar. Həm uzunluğuna görə, həm enliyinə görə istədilər restorasiyada. Sonra qaldı elə, sonra bilmirəm daha, söhbət qaldı. Güman eləyirik ki, lazımi orqanlar tərəfindən bu tarixi yer nəzarətə götürürlər. Bir tarixin də məhv olmasının qarşısı alınır. İndi isə qayıtmaq istəyirəm lap əvvəlki müqayisəyə. Hesab eləyin ki, internet yoxdur. Hansısa bir məlumatı əldə eləmək istəyirsiniz. Hara üstəcəksiniz? Əlbəttə ki, kitabxanaya. O kitabxanaya ki, bəziləri hətta onun yerini belə unudurlar. Və çoxdan da özümün də baş çəkmədiyim kitabxanaya daxil oldum. Hər kitabxanada olduğu kimi, burdan da əvəz olunmaz kitab qoxusu gəlirdi. Qoxusu üçün darıxdığım kitabxanada müsahibim hazırlanana qədər dedim biraz kitab vərəqləyim. Doğrudan da, nə qədər müasir dövr deyib yaşayırıqsa, elektron kitablar oxuyuruqsa da, amma inandırım ki, bu kitabların yerini heç nə vermir. Və elə oxuyurdum ki, gözüm xilə, yəni indiki Əmircan haqqında bir şeir bəndinə sataşdı. Güvəniblər biliyə əldə tutublar kitabı. Bir zarafat həvəsi, bir də ki təndir kutabı. Alimin müjdəidin heç zaman olmaz hesabı. Xilədir Mərsiyaxan əhli üçün. Ələğa Vahid. Nərmin xanım, bu kitabxananın tarixi nə vaxt fəaliyyətə başlayıb? Bəli, Əmircan kəndi, daha doğrusu Xilə kəndimiz ən qədim kəndlərdəndir bildiyiniz kimi. Bu kənddə bir sıra görkəmli şəxsiyyətlər, ziyalılar yaşayıb, yaradıb. Bu ziyalılar sayəsində Əmircan kəndində iki kitabxana fəaliyyət göstərir. Ki? Onların sayəsində yaradır. Bəli. Birisi bu hal-hazırda olduğumuz kitabxana bir sayılı Suraxanı rayon mərkəzləşdirilmiş kitabxana sisteminin bir nömrəli kitabxanasıdır. Bu kitabxana 1926-cı ildən fəaliyyətə başlayıb. 1946-cı ildən görkəmli yazıcı, mütəfəkkir Abbas Qulağa Bakıxanovun adını daşıyır. 2011-ci ildən bizim kitabxanamız Suraxanı rayon mərkəzləşdirilmiş kitabxana sistemi daxilinə qatılmış və bir sayılı filial kimi öz fəaliyyətinə başlamışdır. Hələ də fəaliyyətdəyik. Nərminə xanım, neçə abunəçi deyirsiniz siz?
Bəli. Neçə abunəçiniz var? Abonentiniz var bu kitabxanada? Mən hal-hazırda deməzdim, keçən ilki göstəriciləri deyərdim sizə. Keçən ilki olsun. Bəli, keçən il ərzində 3287 oxucu gəlişi olub. 3287. Bəs niyə belə az? Mən az deməzdim. Əmircan kəndinə görə fəallarımız yetəri qədər çoxdur. Baxın, kitabxanaya gəlişi, mən də az deməzdim əslində, sadəcə olaraq bunu söz gəlişi dedim. Kitabxanaya gənclərin daha çox gəlməsi üçün nə eləmək lazımdır? Heç kitabxanaya gəlməsinlər, kitab oxusunlar daha çox. Bəli. Hansı addımlar atardınız siz şəxsən? Mən özüm şəxsən gənc kitabxana müdiri olaraq artıq 3 il olacaq ki, burada fəaliyyət göstərirəm. Gəldiyim vaxtdan özüm öz təşəbbüsümə layihələr irəli sürmüşəm. Bu layihələrdən birisi kitabdan filmə layihəsidir ki, biz bunu kitab müzakirələrində, kitab təqdimatlarında oxuculara tanıtmışıq. Bu layihənin əsas məqsədi kitabı əsasında filmi çəkilmiş filmləri və kitabları oxuculara tanıtmaqdır. Həm onların asudə vaxtlarını səmərəli keçirmək, onların marağını cəlb eləmək üçün. Çünki gənc oxucular bilirsiniz, sosial şəbəkələrə daha çox maraqları var hal-hazırda. Çox dəhşətli bir hal. Bəli, biz kitabxanaçılar qarşımıza bunu məqsəd kimi qoymuşuq ki, oxucuları telefondan yayındırıb, onları kitabxanaya cəlb eləyə. Fikirləşirik, nə edə bilərik? Belə layihələr hazırlayırıq. Sonra Əmircanın tanınmış şəxsiyyətləri haqqında layihələr hazırlayırıq. Və belə deyərdim ki, mən özüm belə düşünürəm. Kitabxanaçı, oxucu bilmir ki, kitabxanada hansı kitablar var. Yəni, gəlməyən, bilmir hansı kitab var. Mən özüm, digər kitabxananın işçiləri də, bizim sosial şəbəkələrimiz var. Biz orada yeni ədəbiyyatımızı oxuculara təqdim edirik. Yəni ki, bu filan-filan kitablar var. Bəli, kitabxanaçı tövsiyəsi kimi oxuculara təqdim edir və böyük maraqla qarşılanır. Çox olub bizdə paylaşdığımız video əsasında, video rolik əsasında yaxınlaşıb bizdən həmin kitabı istəyirlər. Bəs siz bilirdiniz ki, dünya şöhrətli Azərbaycan xalq rəssamı Səttar Bəhluzadə əslən Əmircanlı olub. Biz də bunu eşidən kimi gəldik Səttar Bəhluzadənin ev muzeyinə. Səttar Bəhluzadə 1909-cu il dekabrın 15-də Bakının Əmircan kəndində anadan olub. 1927-ci ildə rəssamlıq məktəbinə, 1931-ci ildə Azərbaycan rəssamlıq məktəbinə, 33-cü ildə isə Moskva Dövlət Rəssamlıq İnstitutuna daxil olub. 1941-ci ildə Surikov adına Moskva Rəssamlıq İnstitutunu bitirib. Yaradıcılığa Kommunist qəzetində Əzim Əzimzadənin rəhbərliyi ilə başlayıb. 1931-33-cü illərdə ilk karikaturaları çap edilib. Əsərləri Mustafayev adına Azərbaycan Dövlət İncəsənət Muzeyində, Azərbaycan Dövlət Şəkil Qaleriyasında, eləcə də Moskvanın və digər şəhərlərin muzeylərində saxlanılır. 1974-cü ilin oktyabrın 14-də Moskvada vəfat edib. Əmircan kəndində dəfn olunub. Elə muzeydə onun bacısı gəlini ilə danışdıq. Sənətindən yox, insanlığından. Rafael deyirdi ki, bir dəfə Səttarla gediblər, Səttar qanarar almalıymış. Deyir ki, gətirdi, aldı, deyir, paçka ilə nə qədər pul. Sonra iki dəndir, cavan rəssam yanmışdı. Aparda rəssinə bir-iki paçka verdi. Sonra maşına gəlib oturub, deyib, bilirsən, onun işini almayıblar, o rəssamların. Mən də deyir, olan xəbəri yoxdur, deyəm, gözləyirlər. Evdə kiçik uşaqları var, ona görə öz pulundan neçə paçka verib onlara. Belə ürək açıq olur. Çox, çox. Nə qədər rəssamlara kömək eləyib, pul da verib, oxumaqlarında da gedib. Tapşı, köməkliyi çox eləyib. Belə əli açıq olub. O işlərini bağışlamağına görə təbii ki, heç kəs o qədər iş bağışlamayıb. Hətta elə vaxt olub ki, Rafael dedi ki, xəstə onda məndir gedəndə Moskvaya getirib mənə iş verdi ki, buna pav verərsəm Moskvada falan kesə. Məsələn, çox... Bəs, deyirsiniz, Səttar Bəhluzadə bu qədər hamıya dəstək olub. Bəs onun özünə kömək olan, dəstək olan olub? Valla, o qədər... Deyirlər, dostları eləyib, amma ki, 73-də xəstələnib, Moskvaya gedib. Amma dostlar bəlkə o maddi cəhətdən yox. Çünki həmişə hamı deyir, neçə dəfə çəkilib ki, onlar verib. Amma əslində, ax, qəfinəcən Səttar özü bunu verib. Ola bilər ki, getmək istəməyib müalicəyə. Onu təyid edib, bəlkə gəl gedək. Müalicə istəməyib, belə. Amma həmin il həmin sərgisi də olub. Amma hər xərcini, hətta oyunla gedən rəssamlarında, indi mən bəlkə də yaxşı deyil, deyirəm televizorda. Rafael dedi ki, onlar dedi ki, onlar məndən pul almazlar. Rafaelə verib ki, sən o rəssamlara verginən ki,
yol puluyuzlar. Mənə görə gedirlər Moskvaya. Belə adam idi səhətlər. Orada da axırına qədər elə yenə öz orada Məmməd Əliyev də gəlib yanına. Arif Məlikov, amma başqa adam Sur Tahir Salahov gəlib Moskvada yatıb 73-də əməliyyat olunub. Birinci dəfə. Orada çox qalıb. Amma ikinci dəfə 74-də gəlib. Onda ancaq Rafael gedib, 10 günlük gedib. 10 gün yox, elə bilib yenə həkim deyib gəl Çernovsov Moskvada. Bu gedib, deyir vəziyyət o şey. Amma öz ayağı ilə gedib. Özü deyir, hətta çıxanda deyir, anam Suvatda dalacaq. Dedi ki, ay Səttar, daha tez gəl, bu qədər qalma. Deyib, əşi, onsa tez gələcəyəm. Doğrudan da elə 10 gün qalıb orada sonra. Rəhmətə getdi Moskvada. Olar mən burada dəmir yumruq aldəsini quraşdırım. Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Pul da qoymuşlar Albertin başına. O da Əmircanda yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Bu ev muzeyinə kim tərəfdən daha çox maraq var? Yerli cəmaatdır, yəni Azərbaycandan olan cəmaatdır, yoxsa ki, xarici turistlər daha tez-tez gəlir? Xarici turistlər də gəlir. Çox gəlir, amma indi təbii ki, yerli cəmaat çox gəlir. Məktəblər çox gəlir. Məktəblər, kollec, institutdan gəlirlər tələbələr. Hətta universitetdən, mədəniyyət nazirliyindən, mədəniyyət universitetindən, bizim AQU, köhnə AQU dediyimiz dövlət universitetindən mən də tanışam. Oradan gəlirlər. Elə gələn olur, çox olur. Xaricdən də gəlir. Məsələn, köhnə Əmircanda yaşayan ruslar vardı, gəlmişlər. Almaniyada yaşayırlar. Gəldi. Bakın, mənimlə telefonu danışdı ki, aya, mən tanıyıram buranı, Səhətlər müəllim, mən bir şey elektrikada görürdüm. Daşı plimyaynik vardı, belə krasavçıdır, belə danışdı. Deyirəm, hə, deyir, mən çox istəyərdim, gəlmişəm, rəhmətə gedib. Gələn çox olur, Masuron da Şüvetsiyan səfiri gəldi, özü heç xəbərimiz olmayıb, öz maşını ilə, şoförü ilə, o da kazıcı, sürücü ilə də, sürücü ilə. O da, qız da bilir, qızlar da bilir, ingilis dili. Özü gəlib, kitaba da yazıb, rəy kitabına da 30 yazıb oraya. Qəşən zor, Almaniyadan gələn olub, İzraildən gələnlər olub neçə dəfə. Ən çox onlarda nə maraq durur burada? Hər şey, hər xırda şey. Kisləri də, məktubları, hətta neçə dəfə... Mən baxdım o məktubları, çox maraqlıdır. Ərəb əlifbası ilə, o Məmməd Əliyevin, Həbib Məmməd Əliyev. O ilə yaxın olublar Moskvada, çox məktublaşıblar. Onlar bilə-bilə ərəb hərflərini yazırlar. Onlar köhnə əlifbanı yazırdı da o vaxt. Səttarın öz gündəlikləri də ərəb əlifbası ilə danışır. Azərbaycan dilində. Azərbaycan dilində mələb. Pəri tərcümə eləyir onları çoxdan, uşaqlığından. Çox maraqlıdır. Elə mən bu evə gələndə ən çox mən, çox gəlir, gedir deyim, atamın əmrisi olmuyor. Çox yox, arada gəlmişəm. Gündəlikləri görəndə, o Rafael ne gözlərdir bunlar. Orada çox eskizləri var, rəngli. Gündəliklər müxtəlif rənglərlə yazılıb, qırmızı, bu gündəlik, bu albumdur, bilməm, gündəlik var yox. Bu orada var, metinlə qoymuşuq. Məsələn, bu şəkil çəkib, gündə xatirə də yazıb. Gündə başına nə gəlib, nə hadisə, hər şeyi yazıb, hər xırdalığına qədər. Bugün getdim, filan kəsə rast gəldim, səhər filan kəsə getdim, mən də bilmem. Olimpində rəssamlar evi sorur da olurdu. O həyətdə kim vardı, hansı rəssamlar rast gəldi. O mənə belə dedi, bütün çox maraqlıdır, hədsiz. Onun üçün mən gələndə bura istədim, ərəb əlifbasını öyrənim, başlayım öyrənməyə. Başladım öyrənməyə gələn kimi, o cavanlıq idi. Sonra gördüm, biraz öyrəndim açığı, xeyli öyrəndim. Piçatını, sapı oxuya bilirəm. Sonra da nə oldu ki, ailə, uşaqlar qaldı. Baş qarışdı. Baş qarışdı, bəli. Sonra bu qız, Fərzad böyüdü biraz, 10-12 yaşında, gördüm, hər şeyi bilirdi, rus dili bilir, ingilisi öyrənir. Mən də başladım, kitabları verdim, oxu. Elə 12-13 yaşında başladı oxumağa. Səttarın xəttini də oxudu. Maraqlısıdır ki, o Əliyasıdır, onu oxuya bildi. Amma mən oxuya bilmirdim. Mən çap oxuyuram kitabları. Amma Azərbaycan dilində yazır. Özüm məsələn yazır ki, qırmızı yaşın deyir, belə yazıram ki, bu da bir gözəllikdir. Ümumiyyətlə, rəssam kimi də. Mən deyir, belə yazıram ki, gözəl görünsün. Bəzən deyir ki, qanı qara olanda qara yazır. Amma ümumiyyətlə, Səttar əsərlərində qara rəydən istifadə eləməyir. Əsasən, mürəkkəb olur da, yəni... Yox, albomda yox. Ümumiyyətlə, əsərlərində, həmişə Rafael deyir, qara rəng yoxdur. Onu sənə şünaslar da deyir, o qara rəngi sevmir. Bunlar ümumiyyətlə, qara rəngi sevmirdi bu ailə. Qara eləmək üçün qatırdı nəyəsə, məsələn, tünç sini var, nəsə var. Amma qara yoxdur əsərlərində. Çox nuraqlıdır. Olar mən burada dəmir yumruq aldəsini quraşdırım.
Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Pul da qoymuşlar Albertin başına. O da Əmircanda yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Səhtarın tək bir şəxsiyyəti də ətraf rəssamları, dostlarını çox cəmin edir. Hamı işləyir onu. Əksər rəssamlar o vaxtında Fuad Əbdirəhmanov üstüncülərdir. Sonra Sapsay bizdə də var. Ömər Eldarov da məşhur qəbr üstü heykəlinin. Sonra Oktay Sadıq, Toğrul Sadıqzadə, Oktay müəllimin qardaşı, Tağı müəllim, Tağı Tağıyev. Tahir Salahov, Toğrul Nəriman Bəyev, sonra Moskvalı rəssamın iki tane, onun dostu olub, tələbə dostu, Vasili Kirilovic, kitabda da var. İki tane grafik işləri var, Elmira Şaxdaqdinskaya, sonra Elmira Hüseynova, heykəltaraş, Toğrul Nəriman yoldaşı. O düzəldi biz əhtərin üstündə. Demək olar, hamısı o dövrün əksər rəssam, Güllü Mustafayev işləyib zəhtarı. Çox xarici görünüşdə maraqlı olduğuna görə. Saçı filan, böyle baxışı. Hamısı çox maraqlı. Amma çox sadə adam olub. Özə deyilə tənha, qətiyyən tənhalıq istəyən olmuyub. Özə hətta xəstəxanada Moskvada Rafaeldir yatanda tək palatı istəmir ki, o da arxıram, benim sıxılır. Hansı ki Rafael orada hər gün orada olub, yanında axırıncı dəqiqəsinə qədər orada olub. Amma təkini istəmir. Məsələn, həmişə batısı da əsiblər üstündə, o da elə bunları. Açığı deyil, güldən ağır söz deməli, çox mehriban adam idi. Əgər sizin də yolunuz buradan düşsə, mütləq gəlib bu sehirli aləmə daxil olun. Bir-birindən gözəl, rəngarəng rəsim əsərləri sizi də heyran eləyəcək. Elə bildim ki, 5 dəqiqədir rəsim əsərlərinə baxıram. Ayıldım ki, artıq 1 saatdan çoxdur ki, buradayam. Zaman isə gözləmir deyib, ev muzeyindən çıxdıq. Amma özümə borc bilərək, Səttar Bəhluzadənin də qəbrini ziyarət etdim. Onun qəbrinin yanında yazıcı Tofiq Bayramın da məzarını gördüm. Başa düşdüm ki, Əmircan kəndi Azərbaycan mədəniyyəti üçün sonsuz sayda dəyərli insanlar bəxş edib. ...2020-ci ildə 44 günlük müharibə ərzində Ali Başkomandanımızın çıxışları hamımızın yadındadır. Dilimizə düşən sözlər. İti qovan kimi, bəs nə oldu yol çəkirdin və ən əsas bir cümlə və söz. Dəmir yumruq. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Həmən o dəmir yumruq ki, onun ətrafında bütün Azərbaycan xalqı birləşdi. Və biz indi həmən o dəmir yumruğun abidəsinin müəllifi ilə danışacaq. Elxan bəy, bu malibertin unikallığı var. Bəli. Nədədir onun unikallığı? Unikallığı. Yəni, mən bilirəm, amma istəyirəm tamaşaçıları da siz danışasınız. Bu unikallığı nədədir? Bu sadə bir malibertdir, stasionar malibertdir. Biz onu emalatxanada işlədəndə taxtırın olur. Onu hələ bugünkü günəcə dünya heç bir nöqtəsində, yəni bunu heç kəs dəmirdən düzəldib və bayra çıxardıb qoymayıb ki, hər bir rəssam, gənc bir uşaq, yaşlı adam gətirsin öz kətanını və onun üstündə quraşdırır, prosesi qoyur, bağlayır onu orada. Və istədiyi mənzərə bu harada quraşdırılır? Gözəl bir yerlərdə. Məsələn, Əmircanda biricini quraşdırmışıq. Bizim gözəl məscidimiz var, Qoşa Minarə. Buradan da yanıb, hər bir şəxs kim istəsə, parkda, gəlib öz kətanını burada qoyub, palitrasının üstünə rənglərini, boyalarını sıxıb və şəkli çəkib gedə bilər. Öz malibertdən kətanını götürüb çıxıb gedə bilər. Malibert stasionardır və qalır həmişə öz yerində. Mən əslində istəyərdim ki, bunu tək burada yox. Əmircanda bir neçə nöqtə, belə də gözəl görünüş olan yerdən, mən bir 10 yerdə, 15 yerdə Əmircanda bir qəşən yerlərimiz var. Yeni lahə var, bizim göl lahəsi. Onun ətrafında quraşdırardıq. Bunu simpozium kimi rəssamlar üçün çox həm tələbələrə, həm yaşlı adamlara çox rahatlıq olar. Bunu belə deyək də gəlib çiynində o çiçəyi gətirib, ağır daşıyıb, qoyub, qadını var, qızı var bunun. Ona əziyyəti çəkməsin, sadəcə kətanla gəlir. Sökədir, şəkilini qəşən çəkir, sürüyür. Bunu bir növ savab iş kimi qəbul edə bilərik. Olar, olar. Keçək emalatxanaya. Keçək.
Azərbaycanın böyük qələbəsinin simvollarından biri olan dəmir yumruq. Və siz bu əsərin müəllifisiniz. Bəli, rəsmi olaraq əsərin müəllifi mən gedirəm, abidənin müəllifi gedirəm. O, əlbəttə ki, əsl müəllifi cənab prezidentdir. Dəmir yumruğun, o da bizim birlik rəmzimizdir. Həmin o birlik rəmzini ilk abidə kimi quraşdırma Hadrutda mənə nəsib oldu. Biz onu Hadrutdakı budur. Hadrutdakı budur. Əlbəttə ki, orada 942 şəhid abidə kompleksi idi. Orada vuruşan uşaqların. Baxın, bu necə bir hissdir? Mənim üçün çox maraqlıdır ki, sizin müəllif olduğunuz əsər, yəni iş, abidə, bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Hətta fəxr. Bütün dünya görür. Əlbəttə ki, əlbəttə fəxrdir. Mən ona fəxrləyirəm. Mənim balalarım ona fəxrləyir. Mənim ailəm, valideynlərim, dostlarım, tanışlarım. Harada gedəndəmsə deyilə ki, bu, bunların əlindən bu cür nə iş çıxıb. Bu cür nə gözəl abidəni, 4 metrə hündürlüyündə abidəni onu orada quraşdırdıq. Və bizim şəhidlərimizə, mən qızım Gülər işlədi layihəsini, abidə kompleksin 942 şəhidin abidə kompleksi layihəsini verdik. Biz də hərbi sözü tikdi onu. Amma bunu biz ora, 4 metrli abidəni biz ora hədiyə elədik. Baxın, burada 3 variantı var bu dəmir yumruğun. Bu biridir, bu digəridir və bu. Bu realizm üslubuna daha yaxındır. Burada bunun dəmir yumruğun ümumi adı gedir bütöv Azərbaycan. Yəni burada belə deyək də Xudafərin körpüsündən tutmuş Qız qalasına edən hamısı var. Və burada təsvir olunmuş bayrağımız da Azərbaycan bayrağıdır. Eyni zamanda pəncəyin qoludur və yumruq hamısı burada qeyd olunub. Hətta arxada biz burada fualarımızı görə bilərik. Düşmanın, belə deyək, qonşu düşmənlərimizin gözünün ağrısı fualarımız da var. Bu təsviri. Bu isə bizdə dekorativ yanaşmadır. Dekorativ yanaşmadır. Burada siluetlər, əsgərlərimizdir, silahlarımızdır, yəni də milli ordumuz. Hamımız burada birləşib, bir dəmir yumruq kimi birləşib və birlik simvolu kimi burada bunu biz quraşdırdıq bu formada. Altında da Qarabağ Azərbaycanda qeyd olunmuşdur. Düzdür, müharibə vaxtı həmişə arzulayırdım ki, bunu haradasa bir dörd yolun birində bunu quraşdırım, böyük günü. O arzu ilə də yaşayırdım. İnanırım ki, hərbisiyə dəvət alanda keçdim, bir yer gördüm. Xahiş elədim cənab generaldan, orada köməkçilərdən ki, olar mən burada dəmir yumruq abidəsini quraşdırım. Başdır, müharibədən 3 ayda keçmişdi də. Razılıq verdilər, dilə layihəni təqdim elədim. Layihəni təqdim elədim, baxdılar, qəbul elədilər, dilə gəl quraşdır. Və dedim, ona mən hədiyə eləyəcəm ora. Yəni bizim şəhidlərimizin ruhuna, ümumiyyətlə simvol kimi, birlik simvolu kimi, dəmir yumruğumuz kimi. Qəbul elədilər, hər dediyim kimi, bütün kompleks sözlər düzətdilər. Abidən isə biz elə burada Əmircandan götürdü, yapardı, quraşdırdıq. Biz ondan sonra Kəlbəcərdə də quraşdırmışıq, Laçında da quraşdırıq, hələ işi gedir, prosesi gedir. Daha kimsə istəsə, öz mən kimi addım atmaq istəsə, düzdür, xoşum gəlmə sözdən, sponsorluq, dəstək olsa. Dəstək. Məsəl üçün, Laçındakini onun adından quraşdırır. Necə ki, mənim ailəm fəxrəliyik ki, biz bunu, ilk dəmir yumruğu biz quraşdırmışıq. Mənim atam da hətta dəstək oldu, pensiyasını gətirdi. Verdi ki, evakuator aparacaq, pulunu mən verirəm. Yəni ki, bu yerə edəcəm. Onun üçün bir yaxşı sağ verdiniz ki, bəli, biz fəxr edirik. Bu bizə nəsib olub. Yəni, bu yumruğu düzəltmək, birlik rəmzini düzəltmək bizim ailəyə nəsib olub. Mən sizə həm öz adımdan, həm çəkiliş qrupunuz adından, həm ümumiyyətlə Xəzər Media adından öz təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun bu addımlara görə, bu rəmzi bizə belə çatdırdığınıza görə. Siz sağ olun, var olun. Çox sağ olun. Sağ olun. Məni ən çox qürurlandıran bir məsələ də var. O da bütün Azərbaycanda və Bakıda vətəni sevən insanlardır. Vətənpərvər cavanlardır, gənclərdir. Onlardan biri də 1-ci Qarabağ müharibəsində könüllü olaraq döyüşə gedən Albert Aqarunovdur. O da Əmircanda yaşayır.
Əslən Yahudi olan Albert Agarunoviç Agarunov 25 aprel 1969-cu ildə Bakı şəhərinin Əmircan qəsəbəsində anadan olub. 8 qardaş və 2 bacısı olan Albert ailəsinin son 5-i idi. Əmircanın kiçik küçələrində böyüyən Albertin böyük ürəyi var idi. Uşaqlıqdan doğulduğu yerə sadiq olaraq böyüyüb. O, 1-ci Qarabağ müharibəsi zamanı döyüşlərə çağırılmasa da öz istəyi ilə iştirak üçün müraciət edir. 1992-ci ildə Azərbaycan ərazilərinin işğalı zamanı ermənilərin Şuşa şəhərinin girişində özlərinin qələbə rəmzi kimi qoyduqları tank demontaj edilərək Bakıdakı Hərbi Qənimətlər Parkına gətirilib. Bakıdakı Hərbi Qənimətlər Parkını ziyarət edən yeniyetmə və gənclər isə Albert Agarunovun Şuşada vurduğu tanka baxaraq Azərbaycanın milli qəhrəmanının qeyri-adi şücaətini, əfsanələşən hekayələrini qürurla dinləyəcəklər. Mən onun komandiri tankı olmuşam. Deməli, Albert Agaranovu həmin bu durduğumuz məktəbdə təhsil alıb 8 il. 8 illik dərsindən sonra sənədlərini verib, indi o vaxt binədəki 101 nömrəli texniki peşə məktəbinə və mexanizatorluğu oxuyub və istehsalata başlayıb. Sovetlər dönəmində Dzerjinsk adına zavod idi. Deməli, bir yerdə işləmişik, bir yerdə çalışmışıq. O işləyib, məsələn, birinci sexdə, mən işləmişim 6-cı sexdə. Azərbaycanın torpaqlarının işğalı başlanmışdı o vaxtlar. Yəni bu 89-90-cı illərdən. Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım 1991-ci il. Mən orada Alberti gördüm. Gördüm, görüşdük. Və ona ilk sualım oldu ki, ay Albert, bu milli ordudur, sənə heç kim çağırmı baxı. Dedi ki, özə belə, əbi, belə intonasiyonu danışırdı, rus sözlərini işlətmirdi. Dedi ki, mən burada böyümüşəm də, buranın torpağında göz açmışam, çörək yemişəm, su içmişəm. Mənim deyib, borcumdur ki, mən bir tankist kimi, tankçı kimi bu torpağı ermənilərdən qoruyum. Bu söhbət haradasa dekabr ayında bələncil olmuşdu, noyabrın axılı dekabrında. Elə oldu ki, bizi mart ayında ekipajlara bölüb, Şuşaya göndərdilər. Deməli, o bölgüdə tanklar gəldi bizə, indəcən yadımdadır. Bir də gördü ki, Albert çıxıb oturub 530-cu üstündə. Kombat dedi ona ki, Alek, ona Alek də deyirdi. Deyir, Alek, bu neçə 530-cu oturmuşsan da, sən obru tanklar da var da. Deyir, yox, bu simvolika oxşayır, yevreyski. Axırı 33-dür. Ne 500 əyibi, otur, dedi, yaxşı, onu verirəm sənə. Deməli, o bölgüdə mən oldum komandir tank. Albert oldu, Navoçka Rudiya, Sərraz var, o da sağdır. Oldu mexanik və biz bir ekipaj kimi Şuşaya yollandıq. O vaxtdan da bilirdi ki, çox Albert belə həyatda da sakit adam idi, çox danışmağı sevmirdi. Elə söhbət edirdilər, deyirdi ki, məni tanıyacaqsınız Şuşada gedəndə, 2 ay müddətində. Bir dəfə evə gəldik, getdik. Anası da çox belə sakit qadın idi, evdar qadın idi. Onların ailəsi çox böyük idi. 8 qardaş ki bacı idilər. Biz deməli 7-sinə 8-inə keçən gecə bu hadisə olanda biz orada çox BMP vurduq, maşın vurduq, top vurduq. Bu ayın 8-inə qədər idi. Hətta onu bizim tank 530 hansısa bir yerə gedəndə oradan erməninin səsi çıxmırdı. Saatlarla, günlərlə dayanaq bizə başdan qalxızmırdılar. Nömrədən qorxurdular. Pul da qoymuşdular Albertin başına. Harca 3 ya 5 milyon o vaxt 92-ci ildə. Deməli 7-sinə 8-inə keçən gecə Şuşaya hücum başladı. Demək olar ki, əvvəlki günlərdən qat-qat üstün. Bəs qəhrəmanımızın ölümü necə baş vermişdi? Deməli 7-sinə 8-inə keçən gecə indi hansı ki bu Xankəndində yox Şuşada postamentə tank qoymuşlar. Nə idi bu familiyası? Həmin o tankı, mən yenə deyirəm ki, səmimiyyətlə deyirəm ki, biz bilmirdik ki, odur. O atdı. İndi vura bilmədi. Vursaydı, mən indi burada döydüm. O vura bilmədi, elə bir yerdə durmuşdu ki, ora asfalt zavod deyilən yer var. Oradan qəşən Xankəndi də görünürdü. Bəzi yerlər də ermənilərdə olan, o həmin o döyüşlərəcə Malıbəylinin quşçuları, sonra Meşəlini, Cəmilin, hamısını almışlar Kərkicanı olar. Şuşa qalmış tək olan o əlində bu bənəcəbi yuxarıda. Dedim Albert, Alik dedim. Alik vurdu ya bizi. Dedi narahat olma. Narahat olma atdı.
Bunun bir dənə belə minusu vardı ki, atan kimi çıxıb baxırdı. Mən onu təqib edə bilmədim. Həbii ki, həzz alırdı. Həzz almırdı. Prosta sir gözünü də görsün. O optik pirseldən başqadır, belə görsün. Vurduq tankı, yenə deyirəm ki, biz o vaxt bilmirdik ki, bu tankı bunlar üzlənir Qarabağ Respublikası dağılıq. Bunu milli qəhrəman eləyəcəyinə belə-belə. Adi bir epizodda vurduq tankı. Vurduq, qayıtdıq dala. Orada qayıtdıq, tezdən məsələn o mərmini doldurduq. Gedəndə orada bilirsiniz idi, saat və saat dəyişirdi pozisiyalar, mövqeylər. Bu da çıxdı, mən də çıxdım. İkisimiz də çıxdıq tankdan, babələnçik, həbi lüklardan da. Bu qabağa bax, dedi, mən qabağa baxıram, görüm harada nə var, nə yox. Deyirəm, çıxmayaq birinci, dedim, nə qədər dedim, çıxmayaq, ha. O şey, məsəl var, deyib, bu xına o xınadan dövür, burada güclüdür, nəsə. Dedi, yox, heç nə olmayacaq, qorxma. Mən arxaya baxırdım, babələnçik, bu da gördüm ki, düşdü lüka. Onun bir xəsiyyət də vardı ki, gördüm, mən baxıram, düşüb, nəsə atırdı, belə mənə silkələsin, belə şəhərdir, belə zarafat yana. Dedim, nəsə fikirləşib, düşdüm, gördüm ki, bunun başı, o optik pirsel yoxdur, oradadır. Alik, alik, gördüm, axdı. Bir dənə söz dedim, məli. Hələ bax, qucağımda canını tapşırdı. Ağırdı. Atası heç, məncə, Albertin ilinə qalmadı, dözmədi. Şu alınan günü 2020-ci il noyabrın 8-də xəbər verdi ki, şu alındı. Oturmuşdum, evdə oturmuşdum. İnanın Allaha, mən and içməyi sevmirəm, uşaq kimi ağlayırdım. Sevincdən ağlayırdım. O da əvə, kənddən. Maşına düz Şəhidlər xiyabanına. Gəldim Albertin qəbrinin üstünə. Dedim ona da, Albert, narahat olma, rahat yatın ki, sizin o elədikləriniz belə boşa gedmədi. Yetər ki, vətəni sevəsən, yetər ki, vətən üçün canına keçəsən, bax, onda sənin adın dillər əzbəri olacaq və tarixdə qalacaqsan. Bugün biz Əmircandayız.